Gastroözofageal refluks qidanın mədədən qida borusuna, udlağa, hətta ağız boşluğuna geri qayıtması halıdır. Bu hal çox vaxt körpələrdə fizioloji, yəni tamamən normal hal olaraq görülə bilər. Lakin qidanın geri qayıtması halı tez-tez təkrarlanarsa və uşaqda yanaşı olaraq xoşa gəlməz simptomlara da gətirib çıxardarsa, artıq bu refluks xəstəliyi adlanır. Uşaqlarda refluks xəstəliyinin əsas əlamətləri bunlardır. Tez-tez təkrarlayan qusmalar, yeməkdən imtina etmələr, fiziki inkişafdan geri qalma, çəkitirmə, boy inkişafından ləngimə, uşağın tez-tez başını arxaya doğru ataraq qatlanma, bədənin qatlanma halı ki, biz buna Sandifer sindromu deyirik. Uşaqlarda qida borusundan gizli qan itirməyə bağlı anemiya, halsızlıq, narahatlıq, iştahsızlıq və tez-tez qidanın boğaza qədər gəlib nəfəs yollarına qaçmasına bağlı xışıltı, təkrarlanan öskürəklər və gələcəkdə hətta astma riski belə refluks xəstəliyində görülə bilər. Refluks xəstəliyinin diaqnostikası uşağı müayinə edərkən valideynə diqqətlə toplanmış anamnez və dəqiq fiziki obyektiv müayinə vasitəsilə çox vaxt biz bu diaqnozu qoya bilirik. Amma bəzən ola bilər ki, qida borusuna pH monitorizasiyası və endoskopik müayinəyə bizim ehtiyacımız olsun. Refluks xəstəliyi vaxtında düzgün müalicə aparılmazsa və gec diaqnoz qoyularsa bir sıra ağırlaşmalara gətirib çıxarda bilər. Belə ki, qidanın təkrar-təkrar mədədən qida borusuna qayıtmasına bağlı qida borusuna yanma, ezofagit, hətta daralma, barit ezofagiti dediyimiz xərçəngönü dəyişikliklərin əmələ gəlməsinə, qida borusuna mədə bağırsaqdan qan axmaya, təkrarlanan qida borusu nəfəs yollarına qaçmasına bağlı uşaqlarda təkrar-təkrar pnevmoniyalara və hətta astmaya belə gətirib çıxarda bilər.